22 oktyabr tarixində Avropa Parlamentində müzakirələr zamanı iş yerləri və sosial hüquqlar üzrə Avropa Komissarı Nikola Şmit'in Azərbaycan əleyhinə səsləndirdiyi qəbul edilməz, əsassız və tamamilə qərəzli bəyanatını qətiyyətlə rədd edirik. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Avropa Komissarı Nikola Şmit'in Avropa Parlamentində səsləndirdiyi əsassız iddialarına dair şərhində bildirib. Diplomat qeyd edib ki, komissarın Avropa Xarici Fəaliyyət Xidməti tərəfindən hazırlanan bəyanat reallıqdan tamamilə uzaqdır və Azərbaycanın daxili işlərlə növbəti uğursuz müdaxilə cəhdidir. Biz Avropa Parlamentini regionda sülh və sabitliyə zid olan bir tərəfli mövqeydən əl çəkməyə şiddətlə çağırırıq deyə Ayxan Hacızadə qeyd edib.